потому что азербайджанцы действительно нарушили перемирие. И наши сказали, что они отступили обратно после того, как мы с ними поговорили. Русияның Россия 1 телеканалындакы 60 дәйге программында Русия Дәүләт Думасының İqtisadi Siyasət Komitəsinin sədir müavini, iqtisadçı və publisist Mikhail Zelyaginin Azərbaycan və digər dövlətlər barədə səsləndirdiyi fikirlər həm Rusiyada, həm də Azərbaycanda böyük səs-küyə səbəb olub. Onun ən çox səs-küyə səbəb olan fikirləri isə məhz Azərbaycanla bağlı səsləndirdiyi fikirləri olub. O deyib ki, Azərbaycanı cəzalandırmaq lazımdır. Stat, Azərbaycan Qarabağdakı atəşkəsi pozub, irəliləyək və yeni mövqelərdən də geri çəkilmirlər. Yəni, dediyim odur ki, Amerikanın satelitlərinin belə aqressiya siyasəti var. Onun da qarşısı alınmalıdır. Azərbaycan indi real təhlükədir. Onu sərt cəzalandırmaq lazımdır. Statın sonu. Daha sonra o bildirib ki, Azərbaycan nefti Rusiyaya lazım deyil və Azərbaycan neft sənayesi çox müdafiəsizdir. Daha sonra Mikhail Zelyagin Rusiya-Ukrayna münasibətlərinə toxunaraq deyib ki, Ukraynanın ərazisində normal dövlət idarə etməni və hakimiyyəti bərpa etmək lazımdır. Ancaq bu, Ukraynanın Rusiyanın tərkibinə daxil olduğu halda baş verə bilər. Əks halda denifikasiya və delimitrizasiya almayacaq, deyə deputat bildirib. Məsələlərə müdaxilə edən və münasibət bildirən proqramın aparıcısı Olga Skapayeva isə öz növbəsində Moldova və Gürcüstanın Rusiyaya qarşı tutduğu mövqeyə toxunaraq deyib ki, Moldova və Gürcüstan Rusiyaya qarşı sanksiyalara qoşulmayıb. Stat. Moldova və Gürcüstan bizə qarşı sanksiyalara qoşulmadılar. Təsəvvür edin, Gürcüstan, amma Azərbaycan... Azərbaycanın Müdafiə Nazirliyi elə bəyanat verib ki, bununla məşğul olmalıyıq, mümkündür, indi vaxtı deyil, amma məşğul olmalıyıq. Statın sonu. Нужно восстановить нормальную государственность на всей территории Украины и желательно в составе Российской Федерации. Без этого денацификация будет невозможна. А насчет угроз, которые существуют сейчас, очень наглядно польская армия придвинулась к границам Беларуси. Весьма вероятно, что не в составе НАТО, а в составе Польши они попытаются напасть на нашего союзника. Эта угроза тоже есть сегодня. Потому что азербайджанцы действительно нарушили перемирие. И наши сказали, что они отступили обратно после того, как мы с ними поговорили. И они официально заявили, что никуда они не уходили. Они этого не сделали. Занятых территорий. Так что вот эта вот политика, агрессия со стороны сателлитов, американцев и, в данном случае, Турции, со стороны турецких прокси, которые мы называем государством, это реальная сегодняшняя опасность. И если не наказывать за это жестко и однозначно, зачем нам нефтяная промышленность Азербайджана? Простой вопрос. Нам она не нужна, а она крайне уязвима. Если люди не понимают слов, то, вероятно, им придется начать понимать дело. Если мы этого не сделаем, нас не будет, понимаете? Вопрос стоит только так.